Bu həftə sizin səfərin baxış bucağında nələrə baxacaqsınız? İsfəndiyar Vahabzadə hansı incə məqamlara toxunacaq? Biz hər əsrdə iki dəfə torpaq itirmişik. Bir əsrin əvvəlində, bir əsrin sonunda. Doğrudanmı Qarabağı almağa cəhd göstərmirik? Dağlıq Qarabağı itirdik və geri almağa cəhd də göstərmirik. Naxçıvanı mı itirə bilərik, Gəncəni mi itirə bilərik? Gəncə və Naxçıvan torpaqlarını da itirə bilərikmi? Bu yerişlə ki, biz gedirik, ola bilsin ki, biz itirdik. Tarixin əleyindən keçə bilməyən növbə bizim millətə gəlib çatıb artıq. Bəs millət olaraq bizi nə gözləyir? Artıq biz nə gözlədiyini siz də yaxşı bilirsiniz. Sizin səfir sülhün tərəfdarı deyil. İndi də ortalığa atılıb sülh hazırlıq məsələsi. Bu artıq milli faciədir. İsfəndiyar Vahabzadə Elmar Məmmədiyarovu sərt tənqid etdi. Öz dilini bilməyən Məmmədiyarov, yanında duran Manasakanyan qalib xalqın xarici işlər naziri kimi istəhza ilə baxırdı. Məmmədiyarov, amma gülürdü. Sən nəyə gülürsən? Azərbaycana sülh lazımdırmı? Bilirsiniz, sülh lazım deyil. Şənbə günü sizin səfir İsfəndiyar Vahabzadənin sülh proseslərinə baxış bucağını izləməyi unutmayın.